Xocavənd və Laçın ərazilərinin güya Azərbaycan ordusu tərəfindən atəşə tutması barədə Ermənistan mətbuatının yaydığı məlumatın heç bir əsası yoxdur və yalandır. Müdafiə Nazirliyindən verilən məlumata görə, əksinə, oktyabrın 27-sində saat 16:00 radələrində Ermənistan silahlı qüvvələri Azərbaycanın Bərdə rayonu ərazisini Smerç yaylım atəşli reaktiv sistemləri ilə atəşə tutub. Ermənistanın siyasi hərbi rəhbərliyinin bu müharibə cinayəti nəticəsində mülki şəxslər, o cümlədən az yaşlı uşaq həyatını itirib və aralarında uşaqlar və qadınlar olmaqla xeyli sayda mülki şəxs xəsarət alıb. Azərbaycan ordusu bütün cəbhə boyu humanitar atəşkəs rejiminə əməl edir.